Onlar sadə ağac qurbağası olsalar da, qeyri-adi həyat tərzinə malikdilər. Onların yaşam tərzi sanki bir möcüzədir. Onlar bir növ ölüb dirilir. Yəni, qışda ölür, yazda hava isinən kimi yenidən canlanır. Uca Yaradanın onlara bəxş etdiyi bu qeyri-adi həyat tərzi elm adamlarını belə təəccübləndirməkdədir. Adətən ağac qurbağası kimi tanınan Rana sylvatica Şimali Amerikada Şimal Boril meşələrindən Cənubi April işıqlara qədər uzanan geniş ərazilərə yayılmışdır. Onlar çox kiçik olduğundan böyük meşədə elə də gözə dəymirlər. Ağac qurbağalarının uzunluğu 51 ilə 70 mm arasındadır. Dişilər erkəklərdən daha böyükdür. Yetkin ağac qurbağaları ümumiyyətlə qəhvəyi, qara və ya pas rəngindədir və onların tünd göz maskası var. Birdən onların maraqlı səsi təbiətdəki sükutu pozur. Beləcə, bu kiçik meşə sakinləri ətrafda gözə dəyirlər. Onlar isti fəsillər boyu digər canlılar kimi yaşamağa davam edir. Amma havanın soyuması onların həyat fəaliyyətinə mane olur. Havanın soyuması onları soyuq toleransına keçməyə məcbur edir. Torpaqda və ya yarpaqların arasında səthə yaxın yerdə hərəkətsiz qalan ağac qurbağaları digər şimal qurbağaları kimi qanlarının və digər toxumalarının donmasına tab gətirə bilirlər. Karbamid maddəsi qış yuxusuna hazırlaşarkən toxumalarda toplanır və qaraciyər glikogeni daxili buz əmələ gəlməsinə cavab olaraq böyük miqdarda qlukoza çevrilir. Həm karbamid, həm də qlukoza əmələ gələn buzun miqdarını məhdudlaşdırmaq və hüceyrələrin ostomatik daralmasını azaltmaq üçün krioprotektor kimi fəaliyyət göstərir. Kanadanın cənubunda və Amerikanın orta qərbində tapılan qurbağalar -3 ilə -6 dərəcə arasında olan donma temperaturlarına tab gətirə bilirlər. Bununla belə, daxili Alyaskadakı ağac qurbağaları daha böyük dözümlülük nümayiş etdirir. Sağ qalmaq üçün bədən suyunun bir hissəsini dondurur. Təbii qışlayan ağac qurbağaları 193 gün ardıcıl olaraq donmuş vəziyyətdə qalırlar. Ağac qurbağaları bədənlərinin ümumi suyunun 65-70%-nin donmasına tab gətirə bilir. Su donduqda hüceyrələrdə buz kristalları əmələ gəlir və quruluşu parçalayır. Bu zəriyəndə hüceyrələrə zərər verir. Donmuş qurbağalar həmçinin güclü susuzluğa, toxumalarına oksigen çatdırılmasının pozulmasına və su çəkildikcə hüceyrələrinin kiçilməsinə tab gətirirlər. Ağac qurbağası hüceyrələrinin donub ərməsi zamanı zədələnməsinin qarşısını alan xüsusiyyətlərə malikdir. Ağac qurbağası uzun müddət davam edən işemiya, anoksiya və həddindən artıq hüceyrə susuzluğu ilə effektiv mübarizə apara bilir. Ağac qurbağasının istifadə etdiyi mühüm mexanizm krioprotektor kimi fəaliyyət göstərən böyük miqdarda qlukoza yığılmasıdır. Şimal alt populyasiyalarında aparılan tədqiqatlar Alyaska ağac qurbağalarının daha mülayim bölgələrdə olanlara nisbətən daha böyük qaraciyər glikogen ehtiyatına və daha çox karbamid istehsalına malik olduğunu müəyyən etdi. Bu analoqlar həmçinin daha yüksək glikogen fosforilaza fermentativ aktivliyi göstərdilər ki, bu da onların donmağa uyğunlaşmasını asanlaşdırdı. Soyuğa davamlılıq fenomeni digər anuran növlərdə də müşahidə olunur. Yapon ağac qurbağası digər ağac qurbağasından daha çox soyuğa dözümlüdür. Onlar 120 günə qədər, -35 dərəcəyə qədər aşağı temperaturda yaşayır. Onlar möcüzəvi bir şəkildə qışda demək olar ki ölür, yazda isə yenidən dirilir. Ağac qurbağasının bu mürəkkəb həyat tərzi elm adamlarını düşünməyə vadar edir. Bu mürəkkəb proses, qurbağanın orqanlarında baş verən bu mürəkkəb funksiya, bu yaradılışda olan üstün bir elmdən xəbər verir. Ağılla düşünənlər üçün hər yaradılışda bir hikmət var. Sadəcə görmək, düşünmək və nəticə çıxartmaq lazımdır.